Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. AC MMC Baş Mühasib son tarix 22 Ağ 2022 AC AS iş barədə məlumat. İş yeri Qaradağ Ray Səngəçal Qəz Salyan Şose 47-ci. Əmək haqqı təcrübədən asılı olaraq 2000-2500 AZN olacaq. Nahar və nəqliyyat şirkət tərəfindən təmin olunur iş rejimi 5 günlük mühasibat şöbəsinin işini düzgün, qaydalara və qanunvericiliyə uyğun təşkil etmək, vergi uçotu üzrə hesabatların tərtib edilməsi, maliyyə uçotu, vergi uçotu və maya dəyəri uçotu üzrə kargüzarlıq işlərinə nəzarət edilməsi, kargüzarlıq qaydalarına əsasən şöbə əməkdaşları tərəfindən proseslərin yerinə yetirilməsinə nəzarət edilməsi, Maliyyə Nazirliyinin mühasibat uçotu standartları üzrə şərhlər və tövsiyələrini rəhbər tutaraq uçotun aparılmasını təşkil etmək.